Diqqət Azərbaycan xalqı. Mən bundan öncə məlumatlar dedim. Vaksin vurdurmayanlara nə edəcəklər? Daha sonra dedim bəzi üstünə daha çətin şeylər qoyublar, nəmin ağırıblar, nə ediblər. Və indicə aldığım məlumata görə artıq Ağcabədidə vaksin vurdurmayanların qazı işığı kəsilir. Bəli. Bu nə qədər gəlirlər evlərə, məcburi vurdururlar yolda, nə bilim, Lənkəranda yoldan keçənləri, avtobus gözləyənləri tutub aparıb vurdurub təzən o heyvan oldu, heyvanı zorla toluya salıb qulaqlayıb vurdurlar. Azərbaycan xalqında İlham Əliyev yəni bu vəziyyətə salıbdı. Və indicə aldığım bir məlumat görə Ağcabədidə bir neçə şəxsin ailəsinə bugün, daha doğrusu bir neçə gün əvvəl və bu proses davam edir. Rayonlarda başlayıblar. Vaksin vurdurmayanların gəlib qazın işığını kəsirlər. Azərbaycan xalqı etiraz eləmə ha, qətiyyən. Ay, vuracam, vurun, ay, vurun, vurun. Yetər ki, qazın işığını kəsilməsin. Sabah bürün, sabah bürün. Deyəcəklər, arvadını vermənə yoxsa ya vaksin vur ya da arvadını vermə. İnansan, bilmirəm, vurdurarsan da yəqin ki, yenə də. Bilmirəm, söz tapa bilmirəm, həqiqətən. Bu cür insanlıq dramı yaşanır burada, insanlığa qarşı faciə yaşanır. İnsanları məcburi qaydara vaksin vurdururlar. Xalq qardaş, səsini çıxara bilmir. Neyse.